Son dəqiqə. Beyləqan rayonu birinci Şahsevən kəndi ərazisində ağır qəza baş verib. Oxrim.com xəbər verir ki, içərisində bir neçə nəfərin olduğu avtomobil su kanalına düşüb. Hazırda əraziyə xilas edicilər cəlb edilib. Oxrim.com-un xəbərinə görə Beyləqanın birinci Şahsevən kənd sakini 1988-ci il təvəllüdlü Sahil Təbrizoğlu Ağayev idarə etdiyi Xəzər bankalı MİC avtomobili körpüdən aşaraq kanala düşüb. Sahil Ağayevin hərbiçi idarə etdiyi maşının isə dostuna aid olduğu bildirilir. Son dəqiqə. Türkiyənin Kahramanmaraş vilayətində yenidən zəlzələ olub. Oxrim.com xəbər verir ki, bu barədə AFAD məlumat yayıb. Zəlzələ yerin 30.3 km dərinliyində 6.2 bal gücündə olub. Allah kömək olsun.